Zəhmət olmasa bu həftə üzrə havalar, bu həftə üçün havalar necə olacaq? Eşidək səni. Bəli, Rasim, dünən aprel ayının ilk bazar günüydü və biz necə deyərlər, yazın gəlişini, yazın nəfəsini hiss elədik. Amma bugün üçün onu deyə bilmərik, təəssüf ki, bugün gecə saatlarından başlayaraq küləkli hava şəraiti hökm sürür. Hava şəraitinə bağlı, ümumiyyətlə, bugünün küləkli havanın və həftə ərzində olan hava proqnozuna bağlı daha ətraflı məlumatı isə bizə Milli Hidrometeorologiya Departamentinin proqnozlar bürosunun direktoru Gülşad Məmmədova məlumat verəcək. Xoş gördük, Gülşad xanım. Bugün gecə saatlarından etibarən küləkli hava hökm sürür. Nə qədər davam edəcək bu küləkli hava və hansı ərazilərdə daha çox hiss olunacaq? Salam, hər vaxtınız xeyri olsun. Çox doğru qeyd elədiniz. Dünən aprelin 3-də ölkə ərazisində havanın temperaturu yüksəldi. Bakıda və Abşeron yarımadasında 30 dərəcəlik bölgələrdə 35 dərəcəlik temperaturun yüksəlməsi müşahidə olundu. Lakin artıq gecə saatlarından başlayaraq paytaxtda şimal-qərb küləyi güclənib, səhər saatlarından küləyin bir qədər də güclənməsi müşahidə olunur. Belə ki, Bakıda və Abşeron yarımadasında gələn bölgələrimizdə şimal güclü, şimal qərb küləyi əsir. Və küləyin bugün gün ərzində maksimal sürəti bəzi yerlərdə 33-38 metr saniyədə çatacaq. Və güclü küləkli hava şəraiti bugün gün ərzində paytaxtda gələn bölgələrdə davam edəcək. Lakin artıq gecə saatlarından başlayaraq küləyin tədricən zəifləyəcəyi gözlənilir. Yaxın günlərdə, yəni 5-də, 6-sında da paytaxtda və gələn bölgələrdə yağmur hava şəraiti müşahidə olunsa da mülayim cənub küləyi əsəcəyi gözlənilir. İndi müşahidə olunan güclü şimal-qərb küləyi səhər saatlarına tədricən mülayimləşəcək və sabah gündüz zəif cənub-şərq küləyi əsəcək. Havanın temperaturu da qeyd etdiyimiz kimi dünən temperaturun yüksəlməsi müşahidə olundu. Bugün artıq dünənki gündən güclü küləklə də əlaqədar olaraq, dünənki gündən fərqli olaraq temperaturun aşağı inməsi müşahidə olunur. Bugün günorta saatlarında 16-18 dərəcənin yüksək olacağı gözlənilmir. Üşad xanım, həftəyə yeni başlamışıq. Həftə ərzində hava proqnozu necə olacaq? Yəni, küləy dediniz ki, müşahidə olunmayacaq, bəs hava özü necə, temperatur necə olacaq? Bəli, artıq həftənin bugün ilk iş günüdür. Bugün səhər saatlarının gücü küləkli hava şəraiti ilə müşahidə olundu. Sabah artıq həftənin ikinci günü küləyin zəifləyəcəyi gözlənilir. Zəif cənub şərq küləyi əsəcək. Yağmursuz hava şəraiti müşahidə olunacaq paytaxtda gələcək bölgələrdə. Sonrakı günlərdə isə havanın bir qədər dəyişkən bulutlu olacağı gözlənilir. Mülayim şimal küləyi əsəcək. Yəni hava şəraitinin ciddi bir dəyişiklik yaxın həftənin ilk iş günlərində gözlənilmir.